Hörmətli həmvətənlərim, hörmətli soydaşlarım. Mən Azərbaycanın Rusiyada səfiri olaraq sizə müraciət edirəm. Koronavirusla bağlı bütün dünyada vəziyyəti yaxın siz də yaxşı bilirsiniz. Vəziyyət gərgin olaraq qalır. Dövlətlərin əksəriyyəti öz sərhədlərini bağlayıblar. Azərbaycan hökuməti də məcburiyyət qarşısında Bizim sərhədlərimizi bağlayıb. Elan olunduğu kimi, aprelin 20-sinə kimi ölkəmizə giriş qadağandır. Buna ilə bağlı mən sizdən artıq dərəcədə xahiş edirəm ki, Rusiya-Azərbaycan sərhədinə girməyəsiniz. Orda gözləmək üçün heç bir şərait yoxdur. Ora getməyən siz birinci növbədə özünüzə, Rusiya tərəfinə, Dağistan hökumətinə Azərbaycan tərəfinə çoxlu problemlər yaradırsınız. Və orada gözləməklə heç bir şey olmayacaq. Sərhəd nə bir xahişlə, nə bir təzyiqlə açılmayacaq. Və onu da deyə bilərəm ki, ayın 20-sindən sonra vəziyyətdən əslə olaraq sərhəd ya açılacaq, ya da hələ bir müddət bağlı qala bilər. Ona görə sizdən artıq dərəcədə xahiş edirəm. Ora getməyin. Orda vəziyyət ağırlaşa bilər. Orda siz pis vəziyyətə düşə bilərsiniz. Orda xəstələnə bilərsiniz. Ordan sərhəddən özündən Dərbəndə kimi 65 kilometrdir. Məxacqalayan kimi 185 kilometrdir. Orda biz sizə kömək də edə bilmərik. Ona görə mənim sözlərimi anlayışla qəbul edin. Bilirəm bu çətindir, amma təmkinli olmaq lazımdır. Bütün səbrinizi bir yumruğa yığıb gözləmək lazımdır. Ayrı çıxış yolu yoxdur. Və eyni zamanda sizdən xahiş edirəm ki Bizim səfirliklə ilə əlaqə saxlayasınız. Bizim qaynar xətlərimizə zəng edə bilərsiniz. Özünüzü təqdim edəsiniz. E-maila sənədlərimizi gönd göndərəsiniz. Və biz bir səyahət tərtib eləyirik və imkan yaranan kimi, hansısa bir fürsət olan kimi bizim işçilərimiz sizinlə əlaqə yaradıb sizə bildirəcəklər ki, nə vaxt, nə zaman, hansı yolla biz sizi öl ölkəmizə, vətənimizə göndərə biləcəyik. Sizə ən böyük nemət olan can sağlığı arzu edirəm. Diqqətinizə görə çox sağ olun. Bu cür videoların davamı üçün videonu bəyənə, Express xəbərləri izləməyi unutmayın.